Yeni Gəncə kanalı günün əsas xəbərlərini video formatda təqdim edir. Gəncə şəhər icra hakimiyyətinin başçısı sakinləri qəbul edib. Azərbaycan dünyada sürətli inkişaf və tərəqqi nümunəsi göstərir. Media nümayəndələri Gəncə Dövlət Universitetində imtihan prosesini izləyiblər. Azərbaycanda uşaq avtoşəhərcikləri və avtomeydançaları yaradılacaq. Sürücülərin nəzərinə Gəncə-Qazax yolunda rənglənmə işləri aparılır. İndi isə daha ətraflı. Gəncə şəhər icra hakimiyyətində sakinlərlə keçirilən qəbullar davam edir. Hər həftə olduğu kimi bu dəfə də Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov qəbula gələn vətəndaşların problemlərini dinləyib, qısa müddətdə aradan qaldırılması üçün göstərişlər verib. Bugün Azərbaycan dünyada siyasi, iqtisadi, sosial mədəni və digər sahələrdə böyük nailiyyətlər qazanan ölkə kimi sürətlə inkişaf, tərəqqi nümunəsi göstərir. Ölkə prezidenti İlham Əliyevin milli maraqlara söykənən balanslaşdırılmış praqmatik siyasəti 2018-ci ildə öz bəhrəsini verdi. Yola saldığımız il Azərbaycanın müasir siyasi tarixinə dinamik inkişaf, sabitlik, dayanıqlı iqtisadiyyat, ciddi islahatlar ili kimi daxil oldu və daha parlaq gələcək üçün uğurlar, qələbələr, nailiyyətlərlə dolu yeni səhifələrin açılmasına təkan verdi. Bu fikirləri Milli Məclisin deputatı Pərvin Kərimzadə deyib. Gəncə Dövlət Universitetində 2018-2019-cu tədris ilinin payız semestrinin imtihan sessiyasının gedişini müşahidə etmək üçün kütləvi informasiya vasitələrinin nümayəndələrinin iştirakı ilə mediatur təşkil olunub. Mediaturda tələbələrin valideynləri və ictimaiyyət nümayəndələri də iştirak ediblər. Media nümayəndələri imtihan otaqlarında olub. Ayrı-ayrı fənlər üzrə 500 nəfər tələbənin birliyinin eyni vaxtda yoxlandığı yazılı imtihan prosesini izləyiblər. Azərbaycanda uşaq avtoşəhərcikləri və avtomeydançaları yaradılacaq. Bu barədə Prezident İlham Əliyevin 27 dekabr 2018-ci il tarixli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında yol hərəkətinin təhlükəsizliyinə dair 2019-2023-cü illər üçün dövlət proqramında deyilir. Sənəddə vurğulanır ki, yol hərəkəti iştirakçıları kimi uşaqların təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə yol hərəkətini tənzimləyən qanunvericilik təkmilləşdiriləcək. Sürücülərin nəzərinə Gəncə-Qazax yolunda rənglənmə işləri aparılır. Avtonəqliyyat vasitələrinin təhlükəsizlik hərəkətinin tənzimlənməsi məqsədi ilə Bakı-Ələt, Qazax-Gürcüstan Respublikası ilə dövlət sərhədi avtomobil yolunun Gəncə-Qazax hissəsində üfüqi nişanlanma xətlərinin yenidən rənglənməsi işləri aparılacaq. İşlər yanvarın 9-undan 15-inə kimi davam etdiriləcək. Sürücülərdən sözü gedən yolda hərəkətdə olarkən diqqətli olmaları, müvəqqəti yol nişanlarına və yol hərəkəti qaydalarına əməl etmələri xahiş olunur.